ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله صلى الله عليه وعلى اله وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم ونفسي بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله أم بلنز نفس ما سورة سيزا الله تنقو ما توسيدرم Bu Allah Taala'nın həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir tövsiyəsidir. Ona görə Allah Taala öz kəlamında buyurur ki biz sizdən əvvəlki əhl-i kitabə tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edirik. Bu şeyh Atiya Salimin rahimehullahın Ramazanda peyğəmbərlə birgə risaləsinin tədrisini davam edirik və müəllifin bugünkü mövzusu orucun ədəbləri ilə bağlıdır. Və buyurur ki müəllif risalənin bu mövzusunda hamı bilir ki, bütün ibadətlərin ədəbi var. Hamı bilir ki, hər bir ibadətin ədəbi var. Hansı ki, bu ədəblər onun qəbul olmasının sirridir. Necə ki, təvhid kəlməsinin ədəbi var və onun qəbul olmasının sirridir. Eləcə də digər bütün ibadətlərin də ədəbi var. Və təvhid kəlməsinin Ədəbi ixtlasdır və qəlbin dilin dediyinə muafiq olmasıdır. Qəlbin dilin dediyini təsdiqləməsidir. Namazın ədəbi xuşududur, qorxudur. Allah Taala'nın qarşısında əyilməkdir. Zəkatın ədəbi təvazökarlıqdır. Həmçinin minnət etməməkdir, əziyyət etməməkdir. Həccin ədəbi həzdə olduqda pis söz, pis əməl etməməkdir. Pozğun əməllərdən uzaq olmaqdır, münaqişə etməməkdir, mübahisə etməməkdir. Həmçinin müəmmələdə, alqı-satqıda və və ya insanlarla münasiyyətdə onun ədəbi bağışlamaqdır, asanlaşdırmaqdır. Eləcə də orucun da hansı ki, hal-hazırda içindəyəm Ramazan ayında Bu orucun da ədəbləri var. Bu orucun da ədəbləri hansı ki, sirdir onun qəbul olunmağı üçün. Və bu ədəblər həm sözlədə, həm fəillədir. Əziyyət verməkdən uzaq olmaqdır. Hər bir növündə, hər bir şeyində əziyyət etməkdən uzaq olmaqdır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm nümunədir bizim üçün. Bu ədəblərdə Bu əxlaqlarda, istər sözlərdə, istər feillərdə ona görə də Peyğəmbər sallallahu alayhi və sallamdan gələn hər bir söz, hər bir fəil Peyğəmbər sallallahu alayhi və sallamdan bizim üçün bir nümunədir, nümunədir. Hər bir əxlaq, hər bir ədəb və bizim üçün mənhecdir, hansı ki onunla Allah Taala'ya yaxınlaşırıq. Onunla özümüzü Allahın əzabından qoruyuruq. Onunla özümüzü düzəldirik. Və peyğəmbər sallallahu əleyhi və səlləm gətirdiyi risalət ədəb və əxlaq risaləsidir, etiqad risaləsidir və əxlaqları tamamlamaq üçün, tamamlamaq üçün göndərilib. Peyğəmbər sallallahu əleyhi və səlləm innamə bu'itlu li utammima makarim al-əxlaq. Mən göndərildim ki, Əxlaqları tamamlayım və ən yaxşı əxlaqları tamamlayım. Və Allah Taala nə qədər mədhedir Peyğəmbər sallallahu alayhi və sallam-i öz kitabında əxlaqına görə, ədəbinə görə "Və innəka ləalə xuluqin azim", həqiqətən sən böyük əxlaq sahibisən. Və Peyğəmbər sallallahu alayhi və salləmin həmçinin əxlağı ədəbi Ramazan ayında da özünü göstərirdi. Peyğəmbər sallallahu alayhi və sallam Ramazan ayında ən böyük əxlaq sahibi idi. Və bu əxlaqdan Peyğəmbər sallallahu alayhi və sallamın Ramazan daxil olanda səxavətli olması, əta edən olması, yəni əli açıq olması İbn Əbbas radiyallahu anhu İmam Buxari'nin və Müslim'in öz səhində rəvayət etdiyi hədisdə buyurur ki, Peyğəmbər sallallahu alayhi və sallam İnsanların ən səxavətlisi idi və Ramazan ayında da daha da səxavətli olurdu. O vaxt ki Cəbrail ilə qarşılaşırdı, Ramazan ayında və Cəbrail ona Qur'anı öyrədirdi. Peyğəmbər sallallahu əleyhi və səlləm daha da səxavətli olurdu. Və Cəbrail ona Ramazanın hər gecəsi Qur'anı öyrədirdi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Cəbrail ilə qarşılaşanda xeyirə şiddətli küləkdən daha da Hər is idi, daha da səxavətli idi. Və İmam Əhməd Rəhiməllahdan müəllif nəql edir ki, "Məkanə la yus'alu an şey'in la a'ta." Peyğəmbər sallallahu əleyhi və səlləmdən nə istəyirdilərsə, yəni insanlar Peyğəmbər sallallahu əleyhi və səlləmdən nə istəyirdilərsə, Peyğəmbər sallallahu əleyhi və səlləm onlara istədiyini verirdi. Nəyə var idisə, verirdi. Həmçinin İmam Müslim bu hədisə bənzər öz səhifində Rəvayət edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ilə islama görə nə soruşurdularsa, Peyğəmbər sallallahu əleyhi və səlləm verirdi. Yəni islama girmək istəyən qəbilələr Peyğəmbər sallallahu əleyhi və səlləm ilə nə istirdilərsə Peyğəmbər sallallahu əleyhi və səlləm onlara verirdi. Və bir kişi gəlir, Peyğəmbər sallallahu əleyhi və səlləm ona qoyun verir. Və hədisdə gəlir ki, iki dağın arasında o ocaq sayda qoyun verir. Yəni o qədər çox və kişi qayıdır öz qəvminə deyir ki, ya qovmə əslimu fa inna Muhammadan yu'ti atan la yukhsha al faqa deyir şey qəvmim islamı qəbul edin Məhəmməd elə əta edir ki, elə səhabətlidir ki, yəni onun verdiyindən kasıblığa görə qorxulmaz və ya o verdiyinə görə kasıblıqdan qorxmaz. Yəni alimlər yukhsha al faqa bu hədisin bu hissəsini şərh edəndə deyirlər ki, iki məna daşıyır. Həm Peyğəmbər sallallahu əleyhi və səlləm özü üçün kasıblıqdan qorxmaz, həm ki kimə əta edib həmin insan üçün ömrü boyu artıq kasıblıqdan qorxulmaz. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin səxavəti Ramazanda daha da artırdı. Bu da Allah Taala'nın əta etməsindən idi bəndələrinə. Allah Taala bəndələri üçün artırır Ramazanda və Peyğəmbər sallallahu əleyhi və səlləmin səxavəti ilə daha da artırır. Ramazanda və Peyğəmbər sallallahu əleyhi və səlləm səxabətli olurdu Ramazanda və istəyənə verirdi. Allah təala Ramazanda bəndələrinə verdiyini başqa digər aylarda belə vermir. Həmçinin Ramazanda onlar üçün cənnəti bəzədər, cənnətin qapılarını açar, cəhənnəmin qapılarını bağışlayar. Savablar qat-qat artırılar və həmçinin də cəhənnəmdən azad etdiyi qulları olar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ümmətini ədəbə, əxlaqa rəğbətləndirib və onlar üçün olucdu ola olduqlarında hansı ədəbdə olmalıdırlar, hansı əxlaq sahibi olmalıdırlar, onu da bəyan edib və bəyan edib ki, bunun necə əzəmətli savabı var. Və fikir versək, Peyğəmbər sallallahu əleyhi və səlləmlə buyurur ki, sözündə "Mən ləm ya da qavləz zur vəl əmlə bih, fəleysə lillahi haje tun fi an yəda taaməh və şərabəh." Buyurur ki sözü ilə bəyan edərək, həm sözü ilə bəyan edib, həm əməli ilə, lakin ilk öncə sözü ilə bəyan etdiyinə baxaq. Buyurur ki kim yalan danışmağı və ya yalançı şahidliyi və onu əməl etməyi tərk etmirsə, Allah Taala'nın onun yeməyini, içməyini tərk etməsinə ehtiyacı yoxdur. Və ərəb dilində də baxsaq, zur sözü meyl etmək deməkdir. Meyl etmək deməkdir. Və sözdəməylətmək, yəni haqqdan uzaq düşmək, haqqdan kənar düşmək nəyə? Sözdə necə kənar düşürsən, yalanla, yalan danışmaqla, qeybətlə, nammamlıqla, istehza ayeti istehza etməklə başqaları ilə, başqalarını ələ salmaqla. Həmçinin əməldə zur, yəni haqqdan mey kənara meyl etmək əməldə nə ilə olur? Doğrudan uzaq düşməklə oğurluğu etməklə, aldatmaqla, zülm etməklə, başqasının haqqına girməklə, başqasının malını, mülkünü təlan etməklə, hətta gözlə baxmaqla olsa belə, gözlə harama baxmaq olsun belə, bu da haqqdan doğrudan meyl etmək, etməkdir, kənara. Həmçinin icazə olmayanə qulaq asmaq, dinləmək, bu da haqqdan meyl etməklədir, hansı ki, bu da əməllə olan zurdur hansı ki peyğəmbər əsasla bəyan edir ki əgər onu tərk etmirsənsə Allah Taalanın sənin yeməyi içməyini tərk etmə və ehtiyacı yoxdur. Və bu hədis göstərir ki insan təkcə yeyib içməyi tərk etməklə oruç tutmur. Göstərir ki orucun ədəblərindən bu pis əxlaqı əsasları, pis əxlaqı, bu pis ədəbləri tərk etməlidir oruç tutduqunda nəinki Yeməyi içməyi tərk etməlidir, nəinki şəhvəti tərk etməlidir. Eləcə də əzaları da oruç tutmalıdır. Necə ki bundan əvvəlki dəstərlərdə bəyan etdik isə hələflərdən digərdir, çiynəcə Cəfərdən nəql olur. Deyir ki, oruç tutanda elə oruç tutcu, qulağın da oruç tutsun, gözün də oruç tutsun, dilin də oruç tutsun, əlin də oruç tutsun, ayağın da oruç tutsun. Əzalarının hamısı oruç tutsun və peyğəmbər sallallahu əleyhi və səlləmdən varid olub açıq aydın ki Allah təala buyurur ki Adəm öladının hər bir əməlinə görə 10 savab var və ondan da daha da artıq və ya bir savab var 10 qatına artırılar. Və sonra peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki yalnız oruc və bəzi rəvayətlərdə gəlir ki 700-ə qədər artırılar və deyir ki yalnız oruc Allah təala buyurur ki yalnız oruc Yəni ondan başqa qalan aməllər hamı sadəm övladınındır. Oruca gəldikdə deyir ki, o mənimdir və onun savabını mən verəcəm. Və oruc cənnətdir. Ona görə baxsaq, həqiqətən də oruc cənnətdir, cənnəti aparan əməldir. Kifayətdir ki, cənnətin qaplarından birinin adı oruz qapısıdır. Oruç orustanlar üçündür Reyyan qapısı. Həmçinin oruc Elə bir əməldir ki, o əməli edən onun əməlinə riyanın girməsi çox çətindir. Alimlər buyurublar ki, oruc yeganə əməllərdəndir ki, həmin əmələ və ya həmin ibadətə riya girmir. Çünki yeməyini, içməyini tərk etməsi özü ilə Rəbbi arasında olan bir şeydir. Və buyurur ki, müəllif sözünün dəmanında əgər Siz oruzlu olsaz, necə peyğəmbər sallallahu alayhi ve sallam buyurur: Sizdən biriniz oruzlu olduğunda pis söz danışmasın, qışqırmasın. Əgər kimsə onu söysə və ya onunla vurulmaq istəsə, dalaşmaq istəsə, desin ki: İnni saim, inni saim. Bu da orucun ədəblərindəndir ki, oruclu olanda insan pis söz danışmaqdan, pis əməl etməkdən, qışqırmaqdan, səs-küyl salmaqdan uzaq olmalıdır. Hətta o dərəcədə ki, Kimsə onu söyərsə belə və ya onunla vurularsa belə çəkinməlidir bu, de, bu əməllərdən və deməlidir ki, mən orucam, mən orucam. Ona görə də pis söz danışmaq və onu əməl etmək təkcə bununla kifayətlənmir Peyğəmbər sallalləm oruzluya tövsiyə edəndə əksinə ona başa salır ki, əgər kimsə ona qarşı haqsızlıq edərsə, elə bir haqsızlıq ki, ondan keçilməsi mümkün olmayan bir şeydir, lakin bununla yanaşı tövsiə edir və deyir ki, orucuna görə dayansın və desin ki, mən orucum, mən orucum. Və bu həmçinin bu ədəblər Allah Taala'nın kəlamında da gəlib. Bu əxlaqlar Allah Taala öz kəlamında buna işarə edib. "Və la tastawil hasenatu və la as-sayyiə itfa billati hiya ahsan." Buyurur ki, yaxşılıqla pislik eyni ola bilməz sən yaxşılığı seç. Və bu göstərir ki, bu Quran əxlağıdır. Bu ədəbdə olmaq Quran əxlağıdır, Peyğəmbər sallallahu əleyhi və səlləm-in əxlağıdır. Və baxsa görərsiniz ki, Peyğəmbər sallallahu əleyhi və səlləm orucda olan Peyğəmbərin ədəbindən, əxlaqından bizə Peyğəmbər sallallahu əleyhi və səlləm iki fəzilət öyrədib. İki fəzilətə və ya fəzilətli əmələ işarə edir. Onlardan ən birincisi səxavətdir. Və tez əta etməkdir başqasına istəyənə tez verməkdir əlində olandan. Ona görə buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm mənfəət təla saimen kana lahu mithl ajrihi və la yənqus min ujurihi şeyə. Və ya la yənqus min ajrihi şeyə. Buyurur ki, orucunun iftarını açtırana oruç tutanın savabı qədər savab var və onun əcrindən heç bir şey azalmaz. Bu birinci fəzilət idi. Birinci e fayda idi ki, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm bizə bu orucun ədəbindən, əxlaqından öyrədir, işarə edir. Həmçinin ikinci fəzilət, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm bizə onu öyrədir və ya peyğəmbərlərimizdən onu öyrənirik sallallahu əleyhi və səlləmdən bağışlaya bilmək. Həmçinin, ee, insanlar üçün keçmək nə isə bağışlamaq, onların etdiklərinə yumşaq yanaşmaq, keçmək onlar üçün Oların etdiklərinə qısaca desək göz yummaq ki, bağışlayıb keçəsən. Və rəğbətləndirir Peyğəmbər sallallahu əleyhi və səlləm bizi ona. Nəzə ki, müəllif gətirir də ki, Peyğəmbər sallallahu əleyhi və səlləm rəğbətləndirirdi ki, bağışlayan olasan, deyir ki, məəfiya hadum an mazlamati li axi illa rafa Allah biha daraca. Elə bir kəs yoxdur ki, qardaşı ona zülm etsin və o qardaşının ona etdiyi zülmü bağışlasın. Allah Teala onunla yani bu aməllə onun dərəcəsini qaldırmasın. Və müəllif bu e, hədisi gətirir Peyğəmbər sallallahu əleyhi və səlləmdən. Lakin mənbəsini e, səhih kitablarında tapa bilmədim, lakin ona oxşar Peyğəmbər sallallahu əleyhi və səlləmdən daha səhih rəvayət gəlir. Hansı ki, Şeyx Albani şərhləşdirib Cami Us-Səhihdə buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm "Üç şey var ki, onu and içirəm." Üç şey var ki ona and içirəm mənə qasa malun qattu min sadaqa. Buyurur ki, sadəqə heç bir malı azaltmaz. 1-ci bunu and içir Peyğəmbər (s.ə.s) ilə buna görə and içir Allah təala ki, sadəqə maldan heç nəyi azaltmaz və sonra tövsiyə edir və deyir: "Fətasadəq". Elə isə sadəqə edin. Sonra buyurur ki, "Və la 'afa rajulun an mazlametin". Zulm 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 zalamuhā illa zadehullahu taala izzan buyurur ki elə bir kişi yoxdur ki ona zülm olunsun və o da bu zülmü bağışlasın Allah Taala həmin kişinin izzətini artırar bununla və sonra buyurur ki elə isə bağışlayın ki Allah Taala izzətinizə artsın və sonra buyurur ki vale fatahala nafsihi baba mes'alatin yas'alun nas illa Fətəhəllahu aləyhə bəbəlfəqr. E, Əbəylə bir insan yoxdur ki, özü üçün dilənçilik qapısını açsın və insanlardan dilənsin, Allah təala onun üçün kasıblıq qapısını açar bu səbəbdən. Allah təala, yəni insanlara yaxınlaşıb onlardan dilənən, özü üçün bu qapını açana buyurur ki, Allah təala onun üçün kasıblıq qapısını açar. Və müəllif buyurur ki, həmçinin bil ki Quranın ədəbindən də başlamaq. Quranın göstərdiyi əxlaqdadır insanlar üçün keçmək. Allah Taala buyurur ki: "Val-kaazimina'l-ğeyz vəl-aafina 'ani'n-nas, vallahu yuhibbul muhsinin." Buyurur ki, qəzəbini boğan insanlar və ya bu qəzəbini boğanlar və insanları bağışlayanlar və sonra buyurur ki, "Allah yaxşı işlər görənləri sevar." Və müəllif buyurur ki, bu da Peyğəmbər sallallahu əleyhi və səlləmdən oruzla bağlı bəzi ədəbdir. Hansı ki, insan Ramazan boyu çalışmalıdır bu ədəblərə yiyələnsin. Bu axlaqa nail olsun ki, gələcəkdə də bu axlaq onunda olan gözəl xislətləri daha da yaşatsın, daha da onu, yəni xasiyyətini dəyişib pisdən yaxşıya doğru çevirsin. Allah Taala bizi eşidib faydalanardan etsin. Allah Teala bizi daima xeyir üzərində için, xeyirə müvəffəq etsin, gözəl əxlaq sahibi olsun və etiqadımızda da sabit etsin. Quluma tesmaun və estəğfirullahə li və lekum və lisayril muslimin min kulli dam fa estəğfiru innəhu vel gafurur rahim.